Ölkənin inkişafı, sosial və iqtisadi tərəqqi, sağlam həyat tərzi, böyük mənada ekosistemin qorunmasından asılıdır və biz bu sahədə qarşıya ciddi hədəflər qoymuşuq. Bugün ekologiyadan, ətraf mühitin qorunmasından, bir sözlə ekoloji mədəniyyətdən və gənclərin ekoloji mədəniyyətdəki rolundan danışacağıq. Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Gənclər növbəti müzakirə mövzusu ilə sizin qarşınızdadır. Bugün çox vacib və aktual mövzu ətrafında müzakirə aparacaq. Mövzumuz ekologiya, ətraf mühitin qorunması. Təbii ki, müzakirəmizi ekspert və qonaqlarımızla birlikdə aparacaq. Ekspertlərimizi sizə təqdim edim. Fərid Seyfullayev, Azərbaycan Milli Elmlər Akademiyası Mərkəzi Nəbadət Bağında sektor rəhbəri. Afaq Hacıyeva, Azərbaycan Dövlət İqtisad Universitetinin Ətraf Mühitin Mühafizəsi və İqtisadiyyatı Kafedrasının baş müəllimi, coğrafiya üzrə fəlsəfə doktoru. Əkbər Cəlilov, BMT-nin dayanıqlı inkişaf məqsədləri üzrə gənc səfir. Və Məhlugə Yusifova, Bakı Dövlət Universiteti Bioekologiya Kafedrasının dosenti, biologiya üzrə fəlsəfə doktoru. Xoş gəlmişsiniz, hər birinizi bir daha salamlayırıq. Ekologiya, ətraf mühitin qorunması mövzusu ətrafında müzakirə aparacaq. Ümumiyyətlə, birinci ondan başlayaq ki, ekologiya nədir? Ekologiya mədəniyyəti və bu anlayışın izahını verək. Məxluqa xanım, sizdən başlayaq. Ekologiya, yəni biz tədris etdiyimiz kimi ətraf mühit haqqında elmdir və ekoloji mədəniyyətin formalaşması, ekoloji mədəniyyət, ekoloji təfəkkürün formalaşması hal-hazırda müasir dövrdə bütün bəşəriyyət qarşısında duran əsas problemlərdən biridir. Bunun kökü, yəni ilk ekoloji mədəniyyət haqqında problemləri, onun vacibliyini demək, ortaya qoyulubdur, belə götürək 1972-ci il Stockholm konferansından sonra ki, yəni bəşəriyyət yer planetinin, yəni vətəndaşlarının hər bir kəsin ekoloji mədəniyyətli olmasına ehtiyacı vardır və ondan sonra da yəni ekoloji təhsil və mariflənmə bütün dünya üzrə geniş vüsət aldı, bütün ölkələrdə bunu təbliğ eləməyə, bu sahədə bu işləməyə başladılar, təşkilatlar yaratmağa başladılar. Ekoloji mədəniyyətli olmaq, ekoloji təhsilli olmaq, ekoloji təhsildə bir də ekoloji mariflənmə, bunlar bir qədər fərqlidir. Ekoloji təhsil, təhsil prosesində ekoloji biliklərə tam yiyələnməkdir. Ekoloji mariflənmə, insanın təbiətə qarşı məsuliyyətli hissini onda tərbiyə etməkdir. Ekoloji tərbiyəli insan özünü təbiət qarşısında, bu problemlər qarşısında özünü borclu bilməlidir. Özünü təbiətə bir tamı, onun ayrılmaz bir hissəsi kimi hiss eləməlidir. Və çox təəssüf ki, yəni bizim belə deyək də, alimlərin bütün araşdırmaları, bütün tədqiqatların nəticəsində onu gəlib çıxır ki, bu ekoloji problemləri yaradan da təbii ki, insan özüdür, antropogenin təsiridir və insanın ekoloji məlumatlı olmaması, insanın ekoloji təhsilinin aşağı səviyyədə olması. Bugün də biz elə məhz o mövzu ətrafında müzakirə aparacaq. Ekoloji problemlər və marifləndirmə işləri nə qədər yüksəkdir. Amma Fərid bəyin də fikirləri maraqlıdır ki, bəs sizin üçün ekoloji mədəniyyət deyəndə nə anlam gəlir? Ümumiyyətlə, ilkin olaraq diqqət edəsək, bu ekologiya özü nədir? Ekologiya son dövrlərdə yeni yanan elm sahələrdən biridir. Səbəb isə, düşünürəm ki, ətrafda baş verən problemlər, ekoloji problemlər, bu sənaye inkişafı və digər problemlərdən dolayı yaranan bir sahədir. Və bu, mənim üçün isə ekoloji mədəniyyət deyərdim ki, bir insanın, bir canlının bu ətraf mühitə münasibətidir. Bu, ətraf mühitə adi deyil də, daha çox qayğılı münasibətidir. Biz sadəcə ətraf mühitə münasibət dedikdə, ətrafa bir zibil atmaq, çirkləndirmək nəzərə tutmuruq. Yəni, daha geniş anlam daşıyır burada. Çox kiçik nüanslardan başlamış, bizim məişət şəraitində sudan istifadə edən, qazdan istifadə edən tutmuş, təbiətdə, cəmiyyətdə, deməli, canlılara olan münasibətimizə kimi bunun tənzimlənməsi, yəni, Yəni, sizin üçün bu anlayış belə təsəvvür olunur. Afaq xanım da həmkarlarının fikirlə razıdır? Əlbəttə razıyam, amma mən bir şey qeyd eləmək istəyirəm. 5 iyun Ətraf Mühitin Mühafizəsi günüdür və bu verilişin məhz
belə bir gündə çəkilməsi, yəni bizi bura dəvət etdiyiniz üçün təşəkkür edirəm. Bu günlərim ən aktual məsələlərdən və mən düşünürəm ki, ən böyük problemlərdən biridir. Ekoloji maarifləndirmə, ekoloji təhsil. Bilirsiniz, ekoloji mədəniyyət, Fərid mənim düzgün qeyd elədi, yalnız ətraf mühitə hər hansı bir zibil atmamaqla deyil. Eyni zamanda biz vətəndaşlarımızı elə maarifləndirməliyik ki, onlar təbii sərvətlərdən necə istifadə olunması haqqında onların fikirləri formalaşmalıdır. Özümüzdən sonraki gələcək nəsillərə bunları necə ötürməliyik? Yəni, burada, bilirsiniz, ekologiya elə bir elm sahəsidir ki, yalnız bunu ekologlar öyrənməlidir və ya ekologlar bu haqda müəyyən fikirlər söyləməlidir. Yəni, bütün problemləri onlar həll eləməlidir. Bəli, burada bütün ixtisasından asılı olmayaraq bütün insanlar, bütün vətəndaşlar, istər dünya üzərindən, bugün Azərbaycandan danışsa, yəni hər bir Azərbaycan vətəndaşı, istər ixtisasçı, istər politoloq olsun, fərq etmir, yəni dərzi olsun, ixtisasından, sənətindən asılı olmayaraq hər bir insan yəni ekoloji problemlərlə bağlı müəyyən bir biliyə sahib olmalıdır ki, düşünürəm ki, biz veriliş müddətində ekoloji təhsil və tərbiyə haqqında yəqin ki, danışacaq, bu barədə də müəyyən fikirlərimiz olacaq. Maraqlıdır ki, danışdığımız, müzakirə etdiyimiz mövzu ətrafında gənc səfirimiz nə düşünür? İlkin olaraq dəvət üçün təşəkkürlərimi bildirmək istəyirəm. Ümumiyyətcə, ekoloji mədəniyyət dedikdə nə başa düşülür? Ekoloji mədəniyyət hər bir fərdin, müəssisələrin, qurumun öz üzərində hiss etdiyi bir növ ekoloji məsuliyyətdir. Və fərdi aspektlə yanaşsaq məsələyə, ekoloji məsuliyyət və ekoloji mədəniyyət dedikdə hər bir fərdin öz üzərində formalaşdırdığı məhz ekoloji təfəkkürdür. Əlbəttə ki, ekoloji mədəniyyətin ən böyük parçası da məhz ekomarifləndirmədir. Və düşünürəm ki, sırf bu sahədə hal-hazırda üstün şəkildə inkişaf var. Çünki problem inkişaf fəlsəfəsi sırf bu istiqamətdə öz sözünü deyir. Belə ki, artıq insanlar, müəssisələr, qurumlar müəyyən ekoloji problemlərlə üzləşirlər və artıq ekologiyanın, ətraf mühitin bizə nələr qazandırdıqlarını daha məsuliyyətli şəkildə dərk edərək sırf ekoloji məsuliyyəti daha yaxşı şəkildə hiss edir və bu sırf tətbiq sahələrini bu istiqamətə çevirirlər. Təşəkkür edirik. Auditoriyada əyləşən qonaqlarımız nə düşünür? Ekoloji problemlər dedikdə nə nəzərdə tutulur? Buyurun, mikrofonu götürün, fikirlərinizi bildirin. Belə bir deyim var ki, övladımı çox istəyirəm, tərbiyəsini ondan da çox istəyirəm. Yəni, bu ekoloji problemlərin həll yolu məncə birinci ailədən başlamalıdır. Ailə, ata-ana öz övladının əlindən tutub baxçıya apardıqda, ən az, belə deyim də, ən kiçik səviyyədən başlayanda ona başa salmalıdır ki, ətrafı zibilləmək, ətrafa hər hansı bir tullantılar atmaq olmaz və kiçik yaşlarında o bunu maarifləndirsə, maarifləndirmə işləri aparılsa, yəni hər bir gənc, hər bir fərd yetkin bir yaşa çatanda və yaxud da bəlli bir yaşa çatanda özünün aldığı tərbiyəyinə başqalarını da bildirə bilər. Yəni bugün əsas məsələ bizdə maarifləndirmədir. İkinci isə əsasən maarifləndirmədən sonra cərmələrin tətbiq olunması. Yəni burada ekoloji problemlərdə cərmələr də vaxtı-vaxtında ödənilsə və yaxud da hər hansı hamısı sətir altında qalmasa, vərəq üstündə qalmasa, həyata keçirilsə, məncə bizim bugün belə problemlərlə üzvləşməyimiz daha az hallarda baş verə bilər. Bəs siz özünüz ümumiyyətlə bu maarifləndirmə istiqamətində nəsə işlər görmüsünüz? Yəni, öz ətrafınız təbii ki, var. Onlar arasında təbliğat aparırsınız bir gənc olaraq. Bəli, aparıram. Mən özüm əslində regionda böyümüşəm. Yəni, bizdə, məsələn, Kür-Araz ovalığına görə bizdə könüllülər olurdu. Kürün ətrafının zibildən təmizlənməsi və yaxud da hər hansısa bir plakatların asılması ki, bura zibil atmaq olmaz və yaxud da ki, ətrafı zibilləmək olmaz. Belə maarifləndirmə işləri biz aparmışıq, yəni könüllü məqsədli tələbələrinə aparılmışıq. Təşəkkür edirik. Başqa fikir bildirmək istəyən var? Mənim zənnimcə artıq bu dünya praktikasında da özünü doğrultmaqdadır. İnsanlara cərimə, ekologiyaya bağlı cərimələr tətbiq etməklə yanaşı, eyni zamanda onlar üçün stimullaşdırıcı və hansı ki, onların bu istiqamətdə daha aktual, daha fəal şəkildə fəaliyyətə keçməsi üçün stimullaşdırıcı tədbirlər daha vacibdir. Bunun üçün dəyərli ekspertlərin bildirdiyi kimi, hər bir ailədən bu ekoloji mədəniyyətin formalaşdırılması üçün belə deyək, maarifləndirici kitabçalarmı və yaxud da sosial reklam çarxlarının çəkilməsi və ölkə üzrə onların yayımlanması olduqca əhəmiyyətlidir. Yəni, cərimə də tətbiq etmək mümkündür. Sadəcə olaraq, mənə gəlir ki, daha pozitiv istiqamətdə cəmiyyətin fəaliyyətini təşviq etməsi ilə bağlı daha pozitiv metodlara üstünlük vermək mənə gəlir ki, indiki məqamda daha çox məqsədə uyğun hesab edilə bilər.
Bəli, həqiqətən çox sizin də yanaşmanız maraqlıdır ki, niyə məhz elə cərimələrdən başlayaq, niyə məhz cəzalanmaqdan başlayaq? Elə maarifləndirmə işləri kifayət qədər olsa, bu kimi məqamlara da gəlib çatmayacaq. Sizin də fikriniz var idisə, buyurun. Əvvəl onu qeyd etmək istəyirəm ki, ətraf mühitin çirklənməsinin ekoloji problemlər, yəni qlobal bir problemdir. Ən çox inkişaf etmiş və inkişaf etməkdə olan ölkələrdə daha çox yəni, yayılmış bir məsələdir, bir problemdir. Əvvəl onu qeyd etdim ki, tək 21-ci əsrin bəlası sayılan xərçəng xəstəliyinin yaranmasında, artmasında, yayılmasında 3 əsas faktor var ki, bu faktorların içində ətraf mühitin çirklənməsi 3-cü yerdə durur və Amerika alimlərinin apardığı tədqiqatlara əsasən də ona xərçəng xəstəliyinin yaranmasında 22 amil göstərmişdi və sənaye müəssisələrinin inkişaf və sənaye tullantıları da bu amillər içində 11-ci yerdə durur. Yəni, bunu göstərirkən ətraf mühitin çirklənməsi, yəni ancaq çirklənmədən əlavə yəni, insan sağlamlığına ziyan vuran xəstəliklər və 21-ci əsrin bəlası sayılan xərçəng xəstəliyinin yaranmasına səbəb olur. Mən yəni, əvvəla onu da fikir kimi bildirmək istəyirəm ki, ən əsas sənaye, yəni əgər sənaye tullantısı bir 21-ci əsrin bəlası sayılan xəstəliyinin yaranmasında 11-ci yerdədirsə, yəni burada bir amil kimi göstərilirsə, mən fikirləşirəm ki, yəni, sənayedə ən çox yəni, təmiz ləvazimatlardan, yəni təmiz ləvazimatlardan istifadə edilməsi lazımdır. Yəni ən azı ətraf mühitə yəni çirklənmə daha az keçsin və Gəncədə bildiyimiz kimi alüminium zavodu var və Gəncədə belə bir yəni orada belə bir yaxşı ideya fikir var ki, Gəncədə olan evlər, yəni məsəl üçün evlərdə, yaşayış yerlərdə, ən çox da məktəblərdə bunlar həmin alüminium zavodundan müəyyən bir kilometr məsafələrlə daha uzaqda, yəni inşa edilib tikilib. Məsəl üçün elə sənaye yerlərindən, yaşayış yerlərindən uzaq edilməsi məncə bu da yəni daha yaxşı olar və həmçinin dediyim kimi təmiz ləvazimat lardan istifadə edilməsi və sənayenin düzdür sənayeni azaltmaq olmaz, amma ən azından yəni belə çirkləndiricilər və tullantıları azaltmaq olar. Təşəkkür edirik. Məhquqa xanım, biz vurğuladıq ki, ekoloji problemlərin həlli istiqamətində kifayət qədər maarifləndirici işlər aparılmalıdır. Təbii ki, dövlət tərəfindən ekoloji problemlərin aradan qaldırılması üçün lazımı qədər dəstək göstərilir. Bəs biz vətəndaşlar, ümumiyyətlə bu işləri icra edən şəxslər nə dərəcədə bu layihələri düzgün şəkildə həyata keçiririk? Təbii ki, bizim dövlətimizin ekoloji siyasəti var və maarifləndirmə ilə, ekoloji təhsil və maarifləndirmə ilə bağlı 2002-ci ildə qəbul olunmuş qanunu var və orada da göstərilir ki, deməli, ekoloji təhsil və maariflənmənin fasiləsizliyi təmin olunmalıdır. Bir də ki, onun müddəaları var. Bir də ki, onun orta məktəblərdə ekoloji təhsilin, ekoloji tədrisin icbariliyinə təmin olunmalıdır. Hələ təəssüf ki, yəni ki, bu bəndlər həyat ki, tam reallaşmayıbdır. Yəni, fasiləsizlik ümumiyyətlə bizə fasiləsizliyin təmin olunması üçün bunu götürülməlidir. Yəni, insanın təbiətə, insanın dünyanı dərk eləməsi vaxtından götürülməli. Xarici ölkələrdə necədir? Yaş yarımından. 21-ci əsr insanı, artıq biz bu cür ekoloji şuurlu, ekoloji düşüncəli insan yetişdirməliyik. Ona görə həmin o fasiləsizlik təmin olunmalıdır. Dövlət tərəfindən qəbul olunub, bu siyasət həyata keçirilmək üçün, məsəl üçün, nə işlər görür, məsələn, Təhsil Nazirliyində, Uşaq və Gənclər İnkişaf Mərkəzi var. Onlar ekokulublar yaradıblar. Sadəcə təhsil qubancı pilot layihələrdir. 26 bölgə üzrə səhv verəmirəmsə, 2900-ə qədər onun üzvü var. Amma nəzərə alsaq ki, 1,5 milyon şagird var, məsəl üçün də, Azərbaycanda. Onun az hissəsinin həmin bu ekokulublara cəlb olunur. Yaxşı olardı ki, yəni bu pilot layihələr yox, hər bir məktəbdə ekokulublar olsun. Yəni onun əgər icbariliyi hələ mümkün deyilsə, yəni ki, icbari fən kimi tədris olunsun orta məktəblərdə, klublar, fakültativ dərnəklər, klublar şəkildə, pilot məktəblərdə deyil, Azərbaycan bütün məktəblərində həmin o ekokulublar olsun. Mən o ekokulubların işlərində olan yaşıl şəbəkə yarışmalı olur. Çox gözəl, uşaqlar nə qədər məlumatlıdır. Zövq alırsa, körpə uşaqlığı 7 yaş, 10 yaşında belə maraqla, belə həvəs layihələr hazırlayırlar, təqdim edirlər, yarışırlar. Bugünün körpəsi 10 yaşında uşağı 15-20 ildən sonra mazı hansısa bir müəssisədə, 25 il olsun, bir müəssisənin başçısı olacaq. Və o artıq ekoloji düşüncəli insan olacaq. Və onun qurduğu müəssisə ancaq ekoloji yönümlü müəssisə olacaq. O, onun o vicdanı, o şuuru o qədər formalaşacaq ki, ekoloji təbiət sevgisini, ekoloji düşüncəli. O artıq başqa cür müəssisə işlətməyəcək, başqa cür rəhbərlik etməyəcək. Bugünün uşağı sabahın idarə edicisidir. Ona görə, yəni bu tək bizdən gəlmir, bu davamlı inkişafın dördüncü məqsədidir, hansı ki, quality education, yüksək səviyyə təhsil, hansı ki, daxildir həmin bu ekoloji təhsil və Azərbaycan da onu imzalayır və onunla da bağlı işlər görülür.
Yəni bu ümumi ən dünyanın ən görkəmli, ən öndə gedən alimləri bu ekoloji problemləri çözümləməsi üçün bu qərara gəlib əkində etmək lazımdır. Şuurda dəyişiklik eləmək lazımdır. Ekoloji şuurlu təfəkkürlü vətəndaş, planetin vətəndaşını yetirmək lazımdır. Ava xanım, bəs siz maarifləndirici layihələrlə bağlı nə deyə bilərsiniz? Bilirsiniz, maarifləndirici layihələr Respublika üzrə doğrudan da çox gözəl layihələr həyata keçirilir. Mən Eko Baku, Green Baku kimi Gənclər Hərəkatının adını çəkmək istəyirəm. Bu günlərin bütün dünyada, yəni bütün elmlərin birləşdiyi nöqtə məhz ekologiyadır, ekologiya elmidir, eyni zamanda iqtisadiyyat. Çünki ekologiya yaşayış mühiti haqqında elmdirsə, iqtisadiyyat yaşayış mühitin təsərrüfatını öyrənir, onun təminatını və bu bir vəhdət təşkil edir. Bizim öz universitetimizdə Yaşıl Dünya Ekoloji Dərnəyimiz fəaliyyət göstərir və bu dərnəyin üzvlərlə bərabər biz çalışırıq müəyyən layihələrdə iştirak edir. Öz kiçik layihələrimiz də var. Məsələn, mən birini misal çəkmək istəyirəm. 2018-ci il, yəni bu tədris ilinin başlanğıcında 15 sentyabr bilirsiniz ki, Ümumdünya Təmizlik Günü kimi qeyd olunur. Və bu gündə, 15 sentyabrda, biz bir qrup tələbələrlə Zıx Şosesi ərazisinə yaxın SOS Uşaq Kəndi ətrafında parkda böyük bir təmizlik aksiyası keçirdik. Və məni orada sevindirən məsələ bilirsiniz nə oldu? Biz əvvəl o işə başlayanda haradasa 10-12 nəfər idik. Amma çox qısa bir müddətdə biz 20 nəfərdən çox olduq. Və bizə qoşulanlar orada ailələr öz uşaqları ilə o parka gəzməyə gələnlər idi. Demək ki, maarifləndirmə yalnız məktəb, universitet deyil, cəmiyyət arasında da aparmaq mümkündür. Çünki o ailələr sonradan bizim sosial şəbəkələrə qoşuldular, bizlə daim əlaqə saxlayırlar və onlar bizə müraciət edirlər ki, nə zaman belə aksiyalarınız olsa biz məmnuniyyətlə öz uşaqlarımızdan iştirak edərik. Və bizə qoşulan o uşaqlar 5-6 yaşında, 7 yaşında kiçik az yaşlı uşaqlar idi. Demək ki, biz onlarda müəyyən bir düşüncə formalaşdıra bildik bundan bağlı. Bundan başqa orta məktəblərdə Məhluqa xanım çox gözəl qeyd elədi. Bəli, ekologiya dərsinin icbari olmasını mən də tərəfdarıyam. Belə ki, biz 2018-ci ildə ekologiya ixtisası üzrə qrupumuzla, 3-cü kurslarla 56 saylı orta məktəbdə belə bir təlim seminar keçmişdik şagirdlərə. O qədər maraqla qarşılanmışdı. Hətta orada biz Viktoriyana keçirdik, onlara hədiyələr verdik. Demək ki, bunu ardıcıl olaraq etsək, bunu ardıcılığını davam etdirə bilsək, düşünürəm ki, doğrudan da nəyisə əldə edə bilərik. Yəni, müəyyən nəticələri görə bilərik. Bəli, dövlətin dəstəyindən danışdıq ki, ekoloji problemlərin həlli istiqamətində lazımı işlər görülür. Və bu barədə ətraflı bizə istərdik Ekologiya və Təbii Sərvətlər Nazirinin nümayəndəsi məlumat versin. Dövlət tərəfindən görülən layihələrlə bağlı istərdik məlumat verəsiniz. İlk öncə minnətdarıq dəvətinizə görə və bu cür mövzuya toxunduğunuz üçün mən ilk öncə maarifləndirmə ilə bağlı daha bir nüansı bildirmək istərdim. Maarifləndirmə işinin zəif olduğu vurğulandı, amma mən bir şey də qeyd etmək istəyirəm ki, məhz elə az yaşlı uşaqlarla bu işi başlamanın önəmi, onlara ekoloji maarifləndirmə istiqamətində məlumatların verilməsi. Biz Təhsil Nazirliyinə çox sıx işləyirik. Eyni zamanda Uşaq Gənclər İnkişaf Fondu və Firuzə Sultanzadə, Firuzə xanım bizlə çox sıx işləyir. Bizim müəyyən tədbirlərimiz. Eyni zamanda bu yaxınlarda regionlardan bütün regionları əhatə eləyən bir çox uşaq bizim nazirlikdə qonaq oldular və çox maraqlı idi ki, onların bilikləri elə bir həddə idi ki, biz onlara sualları artıq ünvanlayanda çalışırdıq o sualların çətinlik dərəcəsi biraz artıq olsun. Bizə, yəni onların yaşını nəzərə alaraq ki, onlar aşağı sinif uşaqlarıdır, 5-ci sinif var, 6-cı sinif var, hətta 4-cü sinif var. Biz çalışırdıq ki, bizim mütəxəssislərimiz sual ünvanlayanda biraz daha asan suallar ünvanlasınlar, amma onlar elə həvəslə, elə doğru cavablar verirdi ki, biz getdikcə o sualların çətinlik səviyyəsini artırmalı olurdu. Və bu da çox sevindirici haldır ki, onlar belə maraqla yanaşırlar, belə həvəslə öyrənirlər ətraf mühiti, yaşıllıqların qorunması, yaşıllıqların artırılması, hətta özləri eksperimentlər belə edirlər və etdiyi eksperimentləri bizə nümayiş etdirdilər. Bu çox sevindirici bir haldır. Digər tərəfdən biz eyni zamanda həm orta təhsil müəssisələrinə, həm ali təhsil müəssisələrinə sıx əməkdaşlıq edirik.
Və İqtisad Universitetindən artıq burada nümayəndələr var və əgər xatırlayırlarsa, bizim nazirliyin nümayəndələri orada həmin universitetdə olmuşdu, tələbələrlə görüş keçirilmişdi. Görüşümüzün məqsədi də ekologiya, necə ki, qeyd etdiniz ki, baxmayaraq ki, sahə iqtisadiyyatdır, birbaşa bəlkə də ekologiya aidiyyatı yoxdur, amma hər bir istər ixtisasından, istər gördüyü işdən asılı olmayaraq, hər bir insan ətraf mühit problemlərinə qayğıla yanaşmalı, problemlərin qorunması istiqamətində işlər görülməlidir və biz buna görə gənclərdən ibarət dəstəkləyənləri bizi, könüllü komandamızı artırırıq, onlara məhz ekoloji Ekologiya Nazirliyinin gördüyü işlər barədə bizdə bildiyiniz kimi sahə çox müxtəlifdir. Orada hidrometeorologiya, geologiya, meşələrin qorunması, monitorinqlərin aparılması və digər sahələr daxildir ki, bunlar da hər biri fərqli sahələrdir və eyni zamanda hər birinin öz çətinlikləri və maraqlı tərəfləri var ki, tələbələr üçün onlar yeni sahələr açır, onların ətraf mühit sahəsində olan biliklərini artırır və eyni zamanda hər bir universitetdə artıq bizim könüllü dəstələrimiz yaranır ki, onlar öz ətraflarında olan tələbələri marifləndirsinlər, onlar öz hərəkətləri, öz davranışları ilə onlara nümunə olsunlar. Dostlarımız vurguladı ki, ətraf mühitin qorunması ilə bağlı, ümumiyyətlə, ekologiyanın mühafizəsi ilə bağlı bir fən tətbiq olunsun məktəblərdə. Bəs siz nazirin nümayəndəsi olaraq bu cür təklifi necə dəyərləndirirsiniz? Əlbəttə ki, bu düzgün vurgulanan bir addımdır. Bu yaxınlarda Təhsil Nazirliyinin nümayəndəsi də nazirlikdə görüş keçirilmişdi. Bizim o görüşdə əsas məqsədimiz plastik dolantıların ətraf mühitə zərərlərinin azaldılması bağlı bir görüş idi. Amma düzgün istiqamətdə vurgulandı ki, ekologiya tədrisi həm məktəblərdə, həm ali təhsil müəssisələrində daha geniş şəkildə, daha detallı tədrisi çox vacibdir və bunun üçün xüsusi materiallar hazırlanmalıdır, xüsusi vəsaitlər hazırlanmalıdır. Və biz də çox həvəslə bildirdik ki, bu sahədə istənilən əməkdaşlığa açıqıq və nə köməklik lazımdırsa mütəxəssislər tərəfindən, bizim öz tərəfimizdən nə köməklik lazımdırsa olunur. Yəni, artıq bu istiqamətdə işlər aparılır. Bəli, aparılır. Yəni, sevindirici bir haldır ki, nə yaxşı ki, məktəblərdə artıq belə bir fən tətbiq olunmağa başlayacaq. Bəzən ekologiyanı özümüz də fərqinə varmadan körlüyürük, amma bəzən elə məqamlarda olur ki, istirahat etmək istəyirik təbiətdə. Özü də paytaxtda, məhz bu qədər qarışılığın içində istəyirik istirahat və üst tuturuq Nəvadət bağına. Nəvadət bağında bəs hansı maarifləndirici işləri aparılır? Yəni, təbii ki, orada gözəl şərait yaradılıb. Təşəkkür edirəm. Həqiqətən də, ümumiyyətlə, dünya botanika bağlarına baxsaq, dünya botanika bağlarının praktikasında, ümumiyyətlə, nizamnaməsində belə bir məsələ var ki, botanika bağlarının əsas məqsədi 60% yəni, maarifləndirmədir. Bu baxımdan onu, bir botanika bağı olaraq bizim üzərimizə də böyük məsuliyyət düşür və bunun belə deyə, öhdəsindən gəlməyə çalışır. Amma burada ekoloji maarifləndirmə məsələlərində bir qədər müəyyən çətinliklər yaranır. Nə baxımdan? Çünki məktəblilər daha çox gəlir bizlərə və sözsüz universitet tələbələri də qəbul edirik, onlar praktika keçirlər. Onlar daha konkret məsələlər üzrə gəlir. Amma orta məktəb şagirdləri bu bağa ekskursiya gələn zaman və yaxud da onlarla ekoloji maarifləndirmə aparılan zaman biz sadəcə olaraq belə deyək, ümumi məlumat vermək və yaxud da ağac haqqında, bitki haqqında ümumi məlumat vermək bu bir qədər yorucu olur. Çünki biz əgər ekoloji maarifləndirmədən danışırıqsa, biz belə deyək, divardan kənar danışmalıyıq, yəni otaqdan kənar danışmalıyıq və bizim verəcəyimiz məlumatda, göstərəcəyimiz, ümumiyyətlə, maarifləndirmə də bir qədər fərqli aparılmalıdır və biz bunu tətbiq eləməyə çalışırıq. Yəni, fərqli necə? Sadəcə, belə deyək, bir gənc gəldi, məktəbli gəldi, biz bu ağacı göstərir və bu ağac haqqında danışdıqda çox yorucu görsənir. Çünki gənclərimizə bilirik, məktəblərimizə bilirik, texnika, texnologiya, yəni onların fövqündə sadəcə məlumat əldə etmək bir qədər yorucu olur. Ona görə biz belə deyək, daha çox əyani vasitələrdən istifadə edirik. Müəyyən elə bir belə müəyyən bitki haqqında danışanda ondan bir nümunə göstəririk, toxumu haqqında və yaxud dünyada məşhur bitkilər var, ən hündür, ən kiçik, ən balaca və yaxud bu cür xüsusiyyətlər. Onlardan danışanda onlardan nümunə göstəririk. Və yaxud da belə deyək, planşetdən istifadə edib müəyyən bir vizual görüntülər göstərir, videolar göstərir ki, belə deyək, sırf bitki ilə bağlı. Və yaxud da yaş qrupları aşağı olduqda animasiyalar göstərir. Bu artıq
onların yanaşmasını dəyişir. Yəni biz botanika bağına gəldik, bitki hamı bilirik, hər yer bitkidir. Yox. Yəni, bitki nə? Yəni bitki haqqında danışanda vizual olaraq göstərəndə və bir vizual video göstərib də bitkini ondan sonra bitkini göstərəndə artıq yanaşma fərqli olur. Dünyada ən böyük bitki haqqında danışırıq, baxır hardadır, necədir falan. Biz böyük ölçüdə göstəririk və bizdə kiçik nümunəsi var, onu göstəririk. Yəni təəssürat forması deməli, yəni bir belə deyək, hər hansı bir ekranda görmək fərqli, amma real görmək fərqli yəni. Yəni botanika bağı bu maarifləndirmə işləri baxımından çox əlverişli. Çox əhəm, bəli. Yəni və yaxud da təsəvvür edə bilmərsiz. Hətta belə deyək, bəzən müəllimlər gəlir. Müəllimlərin də biz bitkiləri göstərəndə, çünki çox zəngindir. 800-dən çox bitki müxtəlifliyi var və orada müxtəlif bitkilər, dünyanın müxtəlif ərazilərindən olan bitkilər göstərəndə müəllimlər belə təəccüblənir. Ha, bunları eşitmişdik, amma görməmişdik. Və görəndə və müəyyən bir, tamam başqa bir effekt yaradır onlarda. Və yaxud da şəhərin mərkəzində gözəl qeyd elədiniz, bu qədər ağaclıq, bu qədər meşəlik, təbii bir ərazini tapmaq bir qədər çətin məsələdir. Və bəli, o baxımdan onlar burada, deməli, bu meşəlikdə olanda artıq bir növ ekosistemə, yəni təbiiliyə toxunurlar. Və biz də bundan istifadə edərək onların, bitkilərin faydalarından danışırıq. Bu bir qədər başqa bir məlumatsızlıq da var. Bitki nə? Məsələn, uşaqlara sual verir müxtəlif yaş qruplarına. Bitkinin xeyri nədir? Yəni, bizə nə faydası var? Qısa, belə deyək, bitki oksigen verir bizə. Tamam, başqa. Başqa bir iki qida verir. Tamam, başqa. Bir burada məlumatsızlıq var. Amma bir qədər daha dərinə getdikdə, bitki biz üçün dərmandır. Maraqlı bir effekt yaradır. Və yaxud da biz bitkinin tam müasir bir yanaşması var, tam müasir bir elm sahəsi var. Bitki vasitəsilə məlumat öyrənmək. Keçmiş haqqında məlumat öyrənmək. Yəni, bu bir qədər ekoloji, yəni bitkinin ətrafında keçmişdə nə baş veribsə, ağız vasitəsilə öyrənirik. Bu məlumatı, bu informasiyanı deməli, gənclərə ötürəndə artıq onların təbiətə münasibəti dəyişir, onların ağızlara münasibəti dəyişir, onların ətraf mühitə münasibəti dəyişir ki, ha, yəni biz ağzı, bitkini, meşəni bu həddə bilmirdik. Yəni, sadəcə, okey, oksigen verir bu şəkildə. Və yaxud da bunu daha əhəni göstərmək üçün botanika bağında kiçik bir konifer bağı yaradılıb. Burada biz məktəbləri həmişə bu bağa gətirib. Burada nə var? Burada kiçik bir belə deyək, heykəllər və yaxud da bir, belə bir quruluşlar var ki, onlar artıq məlumat ötürür. Məsələn, bir tərəzidir. Tərəzinin bir gözündə ağciyər, bir gözündə ağac. Dəmirdən düzəldirib. O baxır, artıq yəni, bir növ eşitmişdir, amma onu görür. Başqa təəssürat yaradır. Və yaxud da həmin o bağın içində dəmirdən ağac düzəldilir, dəmirdəndir. Baxın, yəni biz təbiəti qoyulmasaq, gələcəyimiz ətrafımızdan da bu cür dəmir ağacları görəcək. Artıq yəni, bunun reaksiyası, bunun... Həqiqətən də maraqlı bir üsullardır. Baxın, bu bağı bu maarifləndirmə işi baxımından... Bəli, çox önəmlidir, çox önəmlidir. Və yaxud da yer kürəsidir, yer kürəsi aralanıb, içərisindən bir ağac çıxır. Bir əl şəkildir, əl heykəlidir, içərisində yer kürəsi, yer kürəsi aralanıb, içərisindən ağac çıxır. Artıq, yəni, belə deyək də, o heykəl bir gənci maraqlandırır. Gəlir, nədir bu? Deyəm, artıq izah edirik buna ki, bu yer kürəsi, biz yer kürəsi bu ağızdan asılıdır. Bu ağız olmasa yer kürəsi olmayacaq. Bu, artıq bunun təsiri, bu maarifləndirmədə, onların düşüncələrinin dəyişməsində yəni, əvəzsiz rol oynayır. Yəni, bu baxımdan həqiqətən bizim üzərimizə böyük məsuliyyət düşür. Və maksimum... Siz də məncə məsuliyyəti kifayət qədər yerinə yetirməyə çalışırsınız. Sözsüz, yəni bu qeyd olundu. Yəni, burada təkcə yerli və yaxud da öz təcrübələrimiz kifayət etmir. Maksimum həm özümüz, həm əməkdaşlarımızı çalışırıq xaricə botanika bağlarına göndərək və orada olan təcrübəni gətirək. Oradakı təcrübələri mənimsəyib, burada da tətbiq etsinlər. Sözsüz, yəni bu çox əhəmiyyətlidir. Bəli, bu xarici təcrübədən də danışacaq, amma nəzərə alaq ki, Azərbaycan neft ölkəsidir. Əkbər, siz gənc səfirsiz və daha dəqiq desək, siz dəniz, okean ekosisteminin mühafizəsi üzrə gənc səfirsiz. Azərbaycan neft ölkəsidir və belə bir ölkədə ekologiyanın qorunması mühüm faktorlardan biridir. Bəs siz bununla bağlı nə deyə bilərsiniz? Dəniz ekosisteminin mühafizəsi üzrə əslində bizim qarşımızda duran bir neçə əsaslı problemlər var. Lakin bu problemlər ümumilikdə ekoloji problemlər öz həcminə görə bir neçə siniflərə bölünür və dəniz ekosistemi üzrə olan problemlər əslində texniki layihələr üzrə həll oluna biləcək problemlərdir. Lakin burada ən əsas prioritet rolunda oynayan dayanan məsələlərdən biri də ki, maarifləndirmədir, ekomaarifləndirmə.
Yəni bizim hörmətli ekspertimizin də biraz əvvəl qeyd etdiyi kimi ekoloji istiqamətdə olan maarifləndirici layihələrin fasiləsizliyi. Başqa bir sözlə desək, layihələrin daha dayanıqlı şəkildə, daha dayanıqlı formatda həyata keçirilməsi. Dayanıqlı inkişaf məqsədləri üzrə kənd səhvləri olaraq sırf bu layihələrin planımızda olan nəzərdə tutduğumuz gələcək layihələrimizi dayanıqlı formatda həyata keçirmək bizim əsas məqsədlərimizdən biridir. Lakin burada sizdən iki məsələ var. Birincisi, hər hansısa bir şey görmək üçün mən qədər enerji lazımdır və ekomarifləndirmə özü özlüyündə çox geniş bir sferadır və bu sferada ekoloji təbliğatın aparılması üçün böyük bir enerji lazımdır. Bizim əsas enerji fokusumuz bəs kimlərdir? Bizim əsas enerji fokusumuz və bu təbliğatçılar əslən sosial aktiv gənclərdir. Hər bir sosial aktiv Azərbaycan gənci öz üzərində gənclər siyasətinin, ölkəmizin gənclər siyasətinin bir parçası olmaqla yanaşı, ekoloji siyasətinə də müəyyən qədər qatqılar verməlidir və ekoloji məsuliyyəti daim öz üzərində hiss etməlidir. Bunun üçün məsləhətim nə ola bilərdi? Virtual obyektlərdən düzgün şəkildə istifadə, sosial şəbəkələrdə sırf ekoloji istiqamət olan paylaşımlara, məlumatlandırıcı faktoloji məsələlərlə bağlı daha düzgün yanaşmalar və ekoloji layihələrə qoşularaq... Özür istəyirəm, yəni nəyi nəzərdə tutursunuz? Daha düzgün yanaşma dedikdə layihələrdə daha aktiv şəkildə iştirak etmək, yəni onlara bu tip layihələrə səthi yanaşmamaq. Gördüm, posteri paylaşdım, bitdi, sırf bu istiqamətdə yox. Misal üçün, bu yaxınlarda ölkəmizdə fenomen halına gəlmiş iştirak rəqlər vardır, müxtəlif challenge aktivitələri vardır, hansı ki, bir qrup şəxslər, bir qrup gənclər yığılaraq müəyyən bir ərazidəki tullantılar yığır və axırda sonunda onu paylaşır. Əvvəl sonra... Before, after formatında öz paylaşımlarını edirlər və əsas məsələlərdən biri də ki, sözsüz ki, qeyd etdim ki, virtual obyektlərdən düzgün şəkildə istifadə. Və bunu deyə bilərəm ki, ekoloji layihələrlə məşğul olan səhifələri daimi olaraq izləsinlər və bunlardan misal olaraq bizim gələcəkdə nəzərdə tutumuz layihələr var. Hansı ki, biz bunları daim öz virtual obyektdə olan, sosial şəbəkələrdə olan səhifələrimizdə öz paylaşımlarımızı edirik. Lakin bir məsələ də var ki, bizim əsas fokusumuz məhz paytaxt deyil. Bu, hal-hazırda regionlarda dayanıqlı şəkildə və fasiləsiz təlimlərimiz davam etməkdədir. Və əsasən, nəinki paytaxt, şəhər sakinləri və digər regionlarımızda da sırf bu istiqamətdə əsaslı şəkildə işlər görürük. Təşəkkür edirik və vurguladınız ki, tullantılarla dolu ərazilərin təmizlənməsi və həmin ərazidə sonra şəkil çəkilir before after hashtag ilə. Məhz belə layihələrdən də biri ADA Universitetinin təşəbbüsü ilə gerçəkləşib Təmiz Ölkəm layihəsi. İstərdik həmin layihə haqqında bizə məlumat verəsiniz. Həmin layihənin icraçıları, eləcə də iştirakçıları bizimlə bərabərdirlər. Buyurun. Təhsil müəssisəsi olaraq sözsüz ki, biz maarifləndirilməni dəstəkləyirik. Tələbələrdə, uşaqlarda, işçi heyətimizdə, müəllim heyətimizdə ümumiyyətcə ətraf mühitə olan sevgini artırmaq niyyətindəyik. Düşünürük ki, maarifləndirilmə yolları ilə insan bir çox nailiyyətləri əldə edə bilər. Azərbaycan Respublikasının Ekologiya və Təbii Sərvətlər Naziri ilə birgə Təmiz Ölkəm layihəsini həyata keçiririk. Həmən layihənin çərçivəsində ADA Universiteti və Nazirlik plastik tullantıların qarşısını almaq məqsədi ilə orta məktəblər, müxtəlif təhsil müəssisələri ölkədə keçirilən böyük tədbirlərə qatılır və əsas məqsədimiz tələbələrə və şagirdlərə, həmçinin də öz ADA Universitetin tələbələrinə plastiki düzgün emala yönəltməkdir. Təəssüf ki, acı bir reallıq var. Tamamilə plastikdən qurtula bilməyəcəyik. Çünki bu bizim həyatımızın və yaşamımızın bir hissəsidir, böyük bir hissəsidir. Ona görə onu düzgün çeşidləyib və düzgün emala yönəltsək, həmçinin də ki, çox maraqlı bir faktlar ortaya çıxır ki, ondan nələr düzəltmək olur plastik tullantılardan. Bunları da orta məktəbdə, dərslərdə və təlimlərimizdə keçəndə uşaqların reaksiyaları çox maraqlı olur. Mən çox razıyam ki, abstrakt düşüncəni və müasir incəsənət yolu ilə uşaqlarda bir maraq yaratmaq buna qarşı çox faydalıdır. Sadəcə layihənin çərçivəsində tək orta müəssisə yox, bütün yaş da olan əhaliyə düşünürük ki, bu maarifləndirilmə işləri aparmalıdır. Çünki plastikdən daha çox evlərdə analarımız istifadə edirlər, ailələrimizdə çox istifadə olunur.
müəssisələrdə istifadə olunur, kütləvi tədbirlərdə. Bir parçasıdır. Yəni, onu hamı istifadə etdiyi üçün bizim də ki, layihənin marifləndirilməsi tam ölkəyə yayımlanır. Ən böyük çətinliyimiz infrastrukturdur. Görülən işlərə infrastruktur tərəfdən dəstək olunması. Salamlayıram hər birinizi. Bu layihə iki istiqamətdən ibarətdir, marifləndirmə və bilavasitə plastik tullantıların toplanması mərhələsindən. Hələlik ilkin olaraq bu, yəni pilot layihəsidir, ilin sonuna kimi baş verəcək və təbii ki, görülən işlərdən sonra biz monitoringi aparacağıq və ondan asılı olaraq biz layihəmizin ikinci fazasını planlaşdırırıq yeni növbəti ilə. Bu layihə çərçivəsində biz daha çox maarifləndirmə işlərini görürük, gənclərlə daha çox işləyirik. Bu məqsədlə biz təhsil müəssisələrində müxtəlif təqdimatlar, məlumat sessiyaları təşkil edirik və həmin məktəblərdə də plastik tullantıların yığımı mütəmadi olaraq davam edir. Həmçinin biz bu layihə çərçivəsində tələbələrdən ibarət olan ekoloji könüllülər hərəkatı yaratmışıq ki, həmin tələbələrlə biz müxtəlif aksiyalar həyata keçiririk. Və bildiyiniz kimi, aprel ayında biz Xəzərin Mərdəkan sahilini plastik tullantılardan təmizləmişik və dərhal həmin tullantıları biz Azikol Təkrar Emal Zavoduna təhvil vermişik. Ümumiyyətlə, biz həmin zavoda bir neçə dəfə tur təşkil eləmişik və məqsədimiz o idi ki, gənclərimiz plastik tullantıların sonrakı emal mərhələsi ilə yaxından tanış olsunlar. Bundan əlavə, qeyd etdiyim kimi, bizim layihə çox geniş miqyasda və müxtəlif yerlərdə baş verir. Bunun üçün biz yaşayış komplekslərində xüsusi konteynerlər yerləşdirmişik ki, sakinlər maariflənərək, plastik tullantıları düzgün çeşidləyərək həmin qutuları atsınlar. Və biz Firuzə xanımın da qeyd etdiyi kimi böyük tədbirləri də bu maarifləndirmə işlərinə cəlb etmişik. Belə ki, biz Formula 1 Grand Prix oyunları zamanı həmin əraziyə də həmin qutuları yerləşdirmişdik. Bundan başqa biz Uşaq Gənclər İnkişaf Mərkəzi ilə birgə aprel ayında 4-cü ekoloji forum təşkil etmişdik. Həmin foruma 100-dən çox şəhər və region məktəblərindən gənclər iştirak eləmişdi. Və bildiyiniz kimi yay mövsümü yaxınlaşır, biz daha çox müxtəlif aksiyalar həyata keçirəcəyik və qeyd etdiyim kimi sonda biz monitoringdən asılı olaraq ikinci fazanı planlaşdırırıq. Təşəkkür edirəm. Bir ali təhsil müəssisəsi olaraq kifayət qədər maarifləndirici layihələr gerçəkləşdirmisiniz. Təşəkkür edirik buna görə sizə. Və Xacə xanım könüllülük prinsipinə toxundu. Yəni, ekoloji problemlərin həll olunmasında könüllülük təbii ki, vacib bir faktordur. Zalda əyləşən dostlarımızda ümumiyyətlə belə bir layihələrə könüllü qoşulanlar var? Mən bir şey vurğulayacağım. Bu verilişə dəvət almamışdan öncə, yəni 1-2 gün öncədən bir hadisə gördüm. Dayanacaqda dayanmışdım və oradan bir maşın keçdi. Yəqin ki, ailə idi o, ata, ana və uşaq. Deməli, arxada ana və uşaq əyləşmişdi və uşağın əlindəki su belə deyərin, butulkasını ana onun əlindən ataraq, alaraq daha doğrusu çölə atdı. Əslində, bu düzgün bir şey deyil. Yəni, necə düzgün bir şey deyil? Əgər bir valideyn, əgər bunu uşağın gözünün qabağında, az yaşındaykən bunu edirsə, bu, artıq maarifləndirmə və mədəniyyətin son nöqtəsidir, belə deyərdim. Və artıq o, belə bir gənc kimi yetişdikdən sonra heç bir, belə deyərdim, maarifləndirmədən, mədəniyyətdən danışaraq hər hansısa bir gəncə, yəni digər öz yaşıdına və yaxud ondan digər yaşda, az yaşlıya heç bir maarifləndirmə, mədəniyyət kimi heç bir örnək olmayacaqdı. Yəni, heç bir tövsiyə də edə bilməyəcəkdi. Ona görə də əsas ailələrdən başlanmalıdır. Bu, yəni, buradan səslənirəm valideynlərə əsas olaraq ki, hər şey ailədən gəldiyi kimi bunu da ailədən gətirək, ekoloji mədəniyyəti öyrədək. Ən azından biz evdə oturan zaman zibilləmirik ətrafımızı, bir zibil qabı var, aparıb ora atdığımız kimi. Eyni ilə də cəmiyyətdə də gəzərkən həmən o zibil qabları görərək ora atmalıyıq. Bayaqdan plastik tullantılardan danışıldı, könüllülük, Firuzə xan da xüsusi qeyd elədi. Amma məktəblərdə, universitetlərdə, mən bir universitetdə fən tədris edən bir müəllim kimi qeyd eləmək istəyirəm. Bu tullantıların, xüsusən uşaqlara da məktəblərdə, niyə görə atmamalıyıq, düzdür, zibilləmək bu estetik cəhətdən görüntü öz yerində. Amma bunun təsiri necə olar bizə? Bu necə qaydacaq? Çünki burada bu mehrang rolu oynayan yəni, bir şey var. Bunlar açılanmalıdır. Bəli, yəni ki, bu tipdə təbliğat aparmalıdır ki, tullantıların sonu necə bitir, onlar bizim sağlamlığımıza necə təsir göstərir. Bugünlərim araşdırmalar göstərir ki, plastik tullantıların, çünki dənizlərdə mövcud olan plastik tullantıların 80% qurudan gedir dənizə
və artıq təəssüflə qeyd edim ki, dünya okeanında əvvəl lokal, sonra regional olan tullantı sahələri bugün adalar əmələ gətirib, adacıqlar əmələ gətirib və bu adalar artıq bütün dünyada, yəni plastik tullantı adalarından gedir söhbət, bütün dünyada artıq qlobal bir problemə çevrilib və çox təəssüf ki, bugün dəniz quşlarının təxminən 90%-nin və dəniz tısbağalarının təxminən 1/3-nin mədəsindən plastik tullantılar çıxır. Və bu plastiklər yalnız bütöv butulkalar, bütöv plastik torbalar şəklində yox, xırdalanmış hissəciklər formasında. Çünki onların üzərində müxtəlif maddələr var ki, o maddələr qəribə spesifik i əmələ gətirir və o heyvanları cəlb edir. Və o heyvanlar, dəniz heyvanları və bunu uşaqlara təbliğ etmək lazımdır ki, biomüxtəlifliyin qorunmasına, yəni canlılar necə məhv edir və biz insanlara o tullantılar külək vasitəsilə necə qalxır havaya və bizim orqanizmimizə niyə görə bu qədər virusların, yoluxucu xəstəliklərin sayı artıb. Yəni, epidemiyaların... Yəni, bütün bu məqamlar detallı olaraq izah olunmalıdır. Bəli, mən düşünürəm ki, bu tipdə təbliğat daha dərin formada aparılması daha məqsədlidir. Fəsadlara ayanı şəkildə göstərilsin. Auditoriyada bizim tələbə dostlarımız da var. Əgər sizin də ali təhsil məhsənizdə belə bir qayda tətbiq olunsa, yaxından iştirak edəcəksiniz, yoxsa fikirləşəcəksiniz ki, mən niyə ümumiyyətlə təmizlik işləri ilə məşğul olmalıyam? Buyurun. Təbiəti qorumaqdan bəhs edərkən ilk öncə məsələnin əsas köklərinə diqqət vermək vacibdir. Məsələn, təbiəti kirlədən insanlardırsa, bilavasitə bunu da bayaq dedilər, bunu da təmizləməli olan insanlardır. Və bizim, mənim də qoşulduğum Təmiz Ölkəm layihəsi bunu göstərir ki, biz insanları bu kimi layihələrə təşviq etməklə yanaşı, həmçinin onların ətraf mühitə qarşı şüurlarının inkişaf etməsinə də kömək edirik. Yəni, cəmiyyətin ətraf mühitə qarşı şüuri inkişafı bizim üçün atılan böyük bir addımlardır. Bu addımların əsas məqsədi isə, yəni, həm bizim, həm gələcək nəsillərin şüurlu və sağlam bir nəsil kimi yetişməsinə kömək edir. Və Təmiz Ölkəm layihəsi də bunu orta məktəblərdə dediyimiz kimi ölkəmizin ənənəvi tədbirlərində göstərir. Və biz ADA Universitetinin tələbələri, həmçinin Təmiz Ölkəm layihəsinin könülləri olaraq da gəncləri bu kimi tədbirlərə təşviq edib, yəni təbiətimizi gözəlləşdirmək istəyirik. Plastiklə bağlı artıq bir neçə məqam vurğulandı. Onların zərərləri heyvan, istər heyvanlara, istər bitki aləminə, ümumiyyətlə insan sağlamlığına. Və bildiyiniz kimi, ölkə rəhbərinin fevral ayında plastik tullantıların ətraf mühitə zərərləri barədə 2019-2023-cü illər üçün hazırlamış tədbirlər planını imzaladı və həmin o tədbirlər planında belə deyək, pilləli işlər həyata keçirilməyə başlayır. Bununla əlaqədar olaraq tullantıların idarə olunması sisteminin öyrənilməsi, təkmilləşdirilməsi, bu sahədə fəaliyyət göstərəcək müəssisələrin yaradılması və bayaq Firuzə xanım da vurğuladı ki, biz Təmiz Ölkəm layihəsindən başlamışıq. Bu Təmiz Ölkəm layihəsi plastik tullantıların zərərlərinin azaldılması istiqamətində görülən layihələrdən biridir. Digər bir, biz Təmiz Ölkəm layihəsindən başlamamışdan öncə həm istər Bakı şəhəri, Bakı və Abşeron ərazisində, istərsə regionlarda, artıq 37 şəhər və kənddə 160-a yaxın konteyner quraşdırmışıq və bu konteynerlər məhz plastik butulkaların toplanılması üçündür ki, onlar orada toplandıqdan sonra yığılır və təkrar emal üçün göndərilir. Və bu çeşidlənmə prosesinin əslində bir növ insanlara daha yəni şəkildə göstərilməsi, o çeşidlənmə prosesinin başlanması üçün bir addım idi. Digər bir məsələ isə plastik butulkalardan əlavə polietilen torbalardır. Bilirsiniz ki, polietilen torbaların da həm insanların sağlamlığına böyük təsiri var, eyni zamanda ətraf mühitin çirklənməsində ən böyük rolu məhz polietilen torbalar oynayır. Və polietilen torbaların əvəzlənməsi üçün daimi olaraq təkliflər olunur ki, parça torbalardan istifadə olunsun və yaxud bizim bir keçmişdə ənənə halına almış həsir torbalar, həsir çantalar var idi. Bu məqama diqqət yetirək. Vurğulayırıq ki, plastik tullantılar yəni kifayət qədər çoxdur. Bu səbəbdən plastikdən az istifadə etməliyik və alternativ olaraq vurğuladığınız parça, həmçinin kağız qablaşdırmalardan istifadə edək. Amma o da təbiətə bir zərərdir. Yəni onun da hazırlanması üçün yenidən hər hansı bir ağac kəsilməlidir. Yəni bu bir disbalans yaranır sanki. Yox, əslində məhz o kağız torbalar
olan istehsalı için tabii ki meşe sanayisi var. Orada xüsusi ağaclar yetiştirilir ki, onlar tez büyüyen ağaclardır ve məhz sanayi için nəzərdə tutulandır. Yani onlar meşeni qıraraq bu torba istehsalı için istifadə olunan ağaclar değil. Yani bilkin olarak bu düşüncə yaransa da, aslında belə bir hal değil. Tekrar ve eyni zamanda... Biz kağız torbadan da əlavə parça torbalar dedik ki, parça torbalar da, eyni zamanda həsir torbalar da, hansı ki bir müddət, yəni daha, bizdən daha yaşlı nəsil, onların özü daimi istifadəçisi olub, marketlərə gedərkən onlardan istifadə ediblər, sonradan polietilen torbalar onların yerini əvəzləyib və indi də polietilen torbaların əvəzlənməsi üçün yenidən həmin o çantalara qayıtmaq üçün biz maarifləndirici tədbirlər həyata keçiririk. Bunun üçün bayaq gənc səfərimiz də qeyd etdi ki, sosial şəbəkələrin rolu böyükdür. Çünki gənclər əsasən sosial şəbəkələrdən istifadə edirlər. Məhz bu prinsipə görə Ekologiya və Təbii Sərvətlər Nazirliyi həm öz saytında, eyni zamanda Facebook və Instagram səhifələrində daimi olaraq məlumatlar paylaşır, digər ölkələrin təcrübələrini paylaşır. Onlar necə olub əvəzlənməyə bu plastikdən imtina üçün, daha doğrusu plastikdən tamamilə imtina deyil də plastikin düzgün istifadə olunması və yaxud alternativ seçimlər nələr ola bilər kimi tədbirləri göstərir, posterlər hazırlayır, ekoçaxlar. Yəni, hər tərəfli şəkildə maarifləndirici işlərin aparılması. Bəli, davamlı olaraq maarifləndirici işlər aparılır. Amma biz indi hal-hazırda plastikdən daha çox danışdığımız üçün, çünki hal-hazır ki, ekoloji problemlərdən biri əsası plastik tullantılara qarşı mübarizədir. Amma bundan əlavə, düzgün bayaq ekoloji problemlər deyəndə qənaətin suya, enerjiyaya qənaətin, olmasının, düzgün olmasının vacibliyi vurğulandı və bu istiqamətdə də daimi olaraq səhifədə maarifləndirici məlumatlar gedir və belə deyək, təkcə sözlə olan bəzən informasiyanı oxumaq daha çətin olur gənclərə. Onlar xoşlayırlar ki, əyani şəkildə nəsə bir rəngarəng bir şəkillər olsun və yaxud da çarxlar olsun ki, və onların dəqiqəsi az olsun ki, onlar vaxtları qızıldır və o vaxtı daha qənaətlə istifadə etsinlər və biz də çalışırıq ki, bütün bunları nəzərə alaraq elə bir formada təbliğat işləri aparaq ki, onlar daha böyük auditoriyanı əhatə etsin və daha faydalı informasiya verilə bilsin. Təşəkkür edirik. Buyurun, fikir bildirmək istəyən var. Mən ümumi fikirlərimi demək istəyirəm. Yəni, burada müxtəlif mövzulardan söhbət oldu. Birinci, belə deyim ki, ekologiya canlı və cansız mühitin bir-birlə qarşılıqlı əlaqəsidir. Yəni, ekspertlərimiz də bayaq vurğuladı ki, yalnız ekologiya ətrafı zibilləmək demək deyil. Məsələn, sudan, qazdan, işıqdan, belə desək, yəni enerji mənbələrindən, yəni daha az istifadə eləmək. Səmərəli şəkildə istifadə eləməkdir. Və bundan da əlavə olaraq mən yenidən emalın daha çox, yəni o sənayelərin daha çox artırılmasını təşrif edərdim. Yəni, hər insan, yəni mən haradasa 3 il bundan əvvələ qədər bilmirdim ki, belə bir, düz eşitmişdim, amma bilmirdim harada yenidən emal eləmək üçün kağızları və plastikləri verə bilərik. Yəni, bunu daha çox, necə deyim, reklamını eləmək lazımdır və artırmaq lazımdır. Bayaqlar söhbət açıldı ki, könüllüklə bağlı. Biz hər dəfə Idea kampingləri, Idea şirkəti vardır ki, Ağgöl, Göygöl milli qoruqlarını aparırlar bizi və burada bizə təbiəti sevməyi öyrədirlər. Həm təbiəti necə qorumaq və təbiəti necə sevmək. Belədir ki, Bakı Dövlət Universiteti ilk dəfə olaraq yeni bir layihə olmuşdu. O da Məhluqa xanımın başçılığı altında olmuşdu. Onlayn şəkildə ağac əkmək proqramı. Bu, yəni, həm xarici vətəndaşlar diqqətini çəkmişdi, həm də ki, bizim, məsələn, digər rayonlarda diqqətini cəlb edirdi ki, bu necə bir ekoprint komandasıdır ki, bu da kömək olurdu, yəni ağac əkmək barəsində. İnsanların çox az qismi işləyir və çox az qismi ev şəraitindədir və ev şəraitində olan tamaşaçıların istirahət mərkəzi televiziya kanallarıdır. Hal-hazırda fikirləşirəm ki, televiziya kanallarımızda çox təəssüflər olsun ki, ekoloji maarifləndirmə ilə bağlı verilişlər ümumiyyətlə yoxdur. Amma xarici kanallara fikir versək, nəzər yetirsək, kamu spotları ilə yanaşı ekoloji verilişlər daha çoxdur. Yəni, o reklam arasında da olsa verilsə də, yəni ekoloji maarifləndirmə orada daha yaxşı televiziya kanallarında nümayiş etdirilir və bizdə təəssüflər olsun ki, bu yoxdur. Az öncə vurğulandı tullantıların çeşidlənməsi ilə bağlı. Əslən, tullantıların çeşidlənməsi maariflənmə məqsədli bir şey deyil. Çünki artıq bu mədəniyyətdən asılı gəlir.
Burada əgər qoyulubsa ki, bu tullantıların atılması üçün, bu plastik üçündür, bu kağız üçündür, bu digər məişət tullantıları üçündür. Əgər bu insan bunu görərək onu səhv yerə atırsa, burada nə maarifləndirmə yəni ola bilər, nə bir başqa şey. Sadəcə bu mədəniyyətdən irəli gəlir, artıq şuurdan irəli gələn bir şeydir. Bugün bizim üçün burada əlverişli bir platforma yaradılıb ki, ekoloji taranzlıq, ekoloji balansla bağlı öz fikirlərimizi bildirək. Əslində, bilirsiniz, dünya üçün və Azərbaycan üçün son zamanlarda ən aktual mövzulardan biri də ekoloji, belə deyək, disbalans çərçivəsində alternativ və yenilənbilən enerjidən istifadədir. Mənim də tədqiq etdiyim bu sahə, istər dünya praktikasında belə baxsaq, bir sıra ölkələrdə, istər inkişaf etmiş və inkişaf etməkdə olan bir sıra ölkələrdə bu istiqamətdə çox böyük nailiyyətlər əldə olunub. Məsələn, mən Hindistanı qeyd edə bilərəm ki, Hindistan son zamanlarda alternativ enerji ilə bağlı çox böyük layihələrə imza atmaqdadır. Biz əslində alternativ enerji, təmiz enerji və yenilənbilən enerji üç istiqamətdə bunu qiymətləndirə bilərik. Çünki hər üçünün arasında olduqca xırda fərqlər var. Əslində 1990-cı ildən indiyədək olan dövrümüzdə bu fərqlər belə deyək, daha çox bir-birlə sintezləşdirilib, bu fərqlər aradan qalxıb. Gələcək nəsil üçün enerji mənbələrinin ötürülməsi, yəni tükənə bilən enerji mənbələrinin ötürülməsi olduqca əhəmiyyətlidir. Lakin bugünkü gün biz bunu belə deyək, bu məqsədimizə nail ola bilmirik. Çünki niyə? Sürətli şəkildə dünya bu tükənə bilən enerji resurslarından istifadə edir və gələcək nəsil üçün artıq elə bir potensial yaradılmır ki, onlar da bu enerjidən istifadə edə bilsin. Artıq bu məqamda alternativ enerji mənbələrindən istifadənin aktuallığı bir daha ortaya çıxır. Biz istifadə edə bilərik günəş enerjisindən, biz istifadə edə bilərik külək enerjisindən, yəni ən aktualını deyirəm, orada hidro enerjidən də söhbət gedə bilər, biokütlə enerjisindən də söhbət gedə bilər, hansı ki, gənc səfrimiz də vurğuladı, dayanıqlı inkişaf məqsədlərindən danışırıqsa, hansı ki, bizim ölkəmiz də bu inkişaf məqsədlərinə qoşulub, onun bir məqsədi kimi təmiz enerjidən danışdığımız bir halda Azərbaycan, belə deyək, Cənubi Qafqazın bir inkişaf edən ölkəsi kimi bu istiqamətdə də mənə gəlir ki, əsas mərkəzə çevrilə bilər. Və sonda istərdim ki, ekspertlərimiz ümumiyyətlə ətraf mühitin qorunması üçün gənclərimizə nəyi tövsiyə edərdilər? Buyurun, Məhlud xanım, sizdən başlayaq. Bizim əsas mövzumuz ekoloji təhsil və maariflənmədir və onunla da bağlı burada da məhz ekoloji təhsil alan gənclər toplanıblar. Ona görə ilk öncə həmin bu gənclərə daha yüksək səviyyədə təhsil almağı, həqiqi ekoloq olmağı arzulayardım və onların gələcəkdə öz iş sahələrində vicdanlı ekoloq kimi fəaliyyət göstərmələrini arzulayardım, tövsiyə edərdim və onların bu ekoloq nəslinin bizə, belə deyək də, bizə daxil olan tələbələr ekoloji təhsilsiz, ekoloji savadsız tələbələr daxil olubdur. Zamanın gedişatı belədir ki, yəni ki, bundan sonraki dövrdə artıq gənc nəsil, 21-ci əsrdən artıq bütün bəşəriyyət düşünüb ki, gənc nəsili bir yaşında, bir yaşından sonra körpə həyatı dərk eləyəndən artıq onu ekoloji tərbiyə, ekoloji maarifləndirmə vermək lazımdır. Lakin bizə daxil olan gənclər artıq və o gənclər və yaxud olsun yaşlı nəsil, onlar ekoloji maarifsiz nəsil olubdur və biz onları maarifləndirməliyik. Həm bizim gəncləri, həm də ki, həmin gənclərin üzərinə nə ehtiyaclar düşür, həm onların özlərinin, həm yeni nəsli, həm də ki, köhnə nəsli, qoca nəsli fərq eləmir. Yəni, bu problemlər hamını əhatə eləyir. Bu insanlar fərq eləmir, istəyir körpə uşaq olsun, istəyir 80 yaşında ixtiyar qoca olsun, onlar hamısı başa düşməlidir ki, bu problemlərə biz məsuluq. Bu problemlər həllində biz nəsə etməliyik. Yəni ki, əksər insanların, xüsusən mən deyirəm, bizim nəsil və yaşlı nəsil düşüncəsində bununla ekoloji nazir məşğul olmalıdır, bununla təşkilatlar məşğul olmalıdır, mənə dəxli yoxdur, belə deyil. Hər bir kəsin borcudur bu problemlərin həll olmasını nəsə bir iş görməyə, özünü bax, həmin o ekoloji məsuliyyətli hiss eləməlidirlər. Və bu sahədə də bu yetişən ekoloqların üzərinə çox böyük məsuliyyət düşür. Onlar tək özləri deyil, işlədikləri məsələlər deyil, ətraf ünsiyyətdə olduqları təsir dairəsini genişləndirməklə hər bir kəsi bu maarifləndirməklə məşğul olmalıdırlar. Təşəkkür edirik, çox sağ olun. Fərid müəllim, sizin də məsləhətlərinizi eşidək. Mən də yəni, qatılıram əslində, bu biz danışırıqsa, gələcəkdən danışırıqsa mütləq maarifləndirmə yoludur. Yəni, maarifləndirmə üstünlüyü verilməlidir. Amma bir məqamı qeyd edim ki,
biz daim danışılır qlobal problemlər, ekoloji problemlər və gənclər üçün bu bir növ xəyal, bir növ qeyri-real, bir növ nağıl təsiratı bağışlayır. Ona görə düşünürəm, bunu daha çox biz təhsil maarifləndirmədən, ekoloji maarifləndirmədən danışırsa, daha çox praktik olmalıdır. Yəni bu əyanı şəkildə olaraq hamısını göstərməliyik, nümayiş etməliyik. Ekoloji problem danışırıqsa aparılmalıdır, yerlərdə göstərilməlidir. Yəni bu birbaşa toxunuş... Yəni sizin tətbiq etdiyiniz üsullar çox maraqlı üsullardır. Yəni birbaşa toxunuş olmalıdır ki, çünki onun toxunuşun təsiri tamam başqa olur. Yəni o baxımdan ekoloji maarifləndirmə və birbaşa, yəni bu şəkildə maarifləndirmə düşünürəm ki, çox effektiv, yəni təsir göstərə bilər. Təşəkkür edirik, çox sağ olun. Afaq xanım bu barədə nə deyə bilər? Mən biraz fərqli yanaşma eləyəcəm. Çünki ekoloji maarifləndirmə, bəli, respublikamızda kifayət qədər təhsil müəssisələrində ekologiya ixtisaslı tələbələr, yəni kadrlar hazırlanır. Eyni zamanda biz burada xarici ölkələrin praktikasından misallar çəkdik. Demək ki, xarici ölkələrdə, onlar bizdən daha irəlidədir bu məsələlərdə, biz öz tələbələrimizi o istiqamətə yönətməliyik və mən fəxrlə qeyd eləmək istəyirəm ki, Azərbaycan Dövlət İqtisad Universitetinin ekologiya ixtisasını bakalavrını bitirmiş və bugün İtaliyada, Polşada, Türkiyədə təhsil alan ekoloqlarımız var ki, mən çox böyük ümidlərlə tək xaricdə təhsil alan deyil, yəni özümüzdə də təhsil alan, amma onlar biraz fərqli praktika ilə bura dönəcəklər. Onlara bizim ümidlərimiz çox böyükdür və mən Fərid müəllimin fikirlərinə razıyam ki, bəli, praktik olaraq biz tez-tez infoturlar təşkil etməliyik. Fərqi yoxdur ekoloqlara, orta məktəb şagirdlərinə də, çünki bayaq da qeyd olundu burada o fikirlər. İstənilən ixtisaslı olan tələbələr bu tip infoturlarda olmalıdırlar ki, həm o problemləri görə bilsinlər, eyni zamanda da o istehsalat prosesinə yaxından tanış olsunlar ki, doğrudan da onların, deyək ki, müəyyən layihələrdə iştirakının sonu çox da yaxşı bir nəticə ilə bitir, nəticə əldə olunur. Ümid edirəm ki, bu verilişimiz özü də bir maarifləndirmə rolunu oynayacaq. Bəli. Mən buna böyük ümid bəsləyirəm və o qədər fikirlər, o qədər mən düşünürəm ki, burada izahı qalan məsələlər oldu ki, qlobal bir problemdir, çox geniş bir mövzudur və mən çox ümid bəsləyirəm və ümid edirəm ki, bu tip verilişlər ardıcıl olacaq. Təşəkkür edirik. Gənc Səfir Əkbərin də fikirlərini eşidək. Öz timsalında bütün gənclərə ekoloji təfəkkürlərini düzgün istiqamətdə və daha universal formatda inkişaf etməyə dəvət edirəm və dayanıqlı inkişaf məqsədləri üzrə gənc səfirlər olaraq yaratdığımız səmərəli və ekoloji institutlara effektivliyini daha böyük kütlələrə çatdırmaq üçün lazımı impulsu verməyə hər birinizin dəstəyi bizim üçün çox vacibdir. Təşəkkür edirəm, çox sağ olun qonaqlarımızın da hər birinə minnətdarımızı bildiririk. Həqiqətən də maraqlı bir müzakirə apardıq və ümid varıq ki, aparılan müzakirələr də öz gələcək bəhrəsini verəcək. Sağlam gələcək naminə əlimizdən gələni əsirgəməyək. Ətraf mühitin qorunması üçün hər hansısa gerçəkləşən layihə çərçivəsində deyil, elə hər gün bacardığımız işləri heç yerdən əsirgəməyik. Bugünlük isə bu qədər. Sağ olun, sağlıqla qalın.